Salam Seyid İsa bəy, Salam, min şükür, yaxşılıqdır. Çox sağ olun. Bugünkü gündə Seyid İsa bəy Azərbaycan dövlətini, dövlətçiliyini, polisini, əsgərini açıq şəkildə belə deyərdim ki, dəstəkləyən bir gəncsiniz. Bu nə ilə əlaqədardır? Bunun səbəbi nədir? Bir daha sizi salamlayıram. Bu Azərbaycan dövlət və dövlətçiliyini, Azərbaycan polisini, əsgərini, prezidentini sırf olaraq məqsədimiz bugünkü gündə dövlət və dövlətçiliyimizin yanında dayanmaqdır. Bir vətənpərvər bir gənc olaraq, Azərbaycan vətəndaşı olaraq, Azərbaycan gənci olaraq məqsəd sırf olaraq Heydər Əliyev ideologiyasını qoruyub saxlamaqdan ibarətdir. O ki, qaldı Azərbaycan polisi ilə bağlı. Bugünkü gündə Azərbaycan polisini biz fəaliyyətini görürük. Gecəni gündüzə, gündüzü gecəyə qatan polislərimiz var. Və özlərini bizə görə alova atan, ateşə atan, zülmə atan polislərimiz var. Onların bugünkündə bizim üçün, bizim sabitliyimiz üçün əlindən gələnlər etdiyi bu gözdən gördüyümüz bir faktor və danılmazdır. Hətta mən deyə bilərəm ki, sırf olaraq bu fikrə biz Nardaran hadisəsi zamanında biz bu məqsədə gəldik. İki polis sabitimizin şəhid olunmasından sonra radikal dinin qruplaşmasından iki polisimiz öldürüldü, şəhid oldu. Və biz də Azərbaycan polisinin yanında olmağa, bütün Azərbaycan dövlətinə qarşı, Azərbaycan dövlət və dövlətçiliyinə qarşı, əsgərinə qarşı, polisinə, bayrağına, prezidentinə qarşı çirkin siyasət yürüdənlərə göstərmək istəyirik ki, biz bugünkündə Azərbaycan polisini dəstəkləyirik, Azərbaycan gəncliyi, Azərbaycan gəncləri öz polisinin, əsgərinin, prezidentinin, bayrağının və ərazi bütövlüyü uğrunda canından keçməyə belə hazırdır. Siz İran İslam Respublikası haqqında da sərt çıxışlar edirdiniz və bu bəzi insanlar tərəfindən qınaq obyektinə də belə deyərdim ki, tuş gəldiniz. Bu səbəb nədir? Yəni ki, bu İran İslam Respublikasının sərt şəkildə çıxışlarınız və qınaq obyektinə çevrilən insanlara nə demək istəyirdiniz? Yəni əlaqələndirmə səbəb? İran İslam Respublikası ilə bağlı qardaş ölkədir. Azərbaycan dövləti ilə bir qardaş ölkədir və sadəcə olaraq qardaş ölkə olmağına baxmayaraq, bugünləri İran İslam rejimi gedir. İslam kateqoriya, İslam yəni qanunları vericiliyi ilə gedir, Quranla gedir. Və mən də bir müsəlmanam və İslam siyasi xadim kimi tanınmaqdan əlavə, mən bir din xadimi kimi də tanınıram. Və bugünkü də Tehran rejimi dünyaya haqq ədalət dərsi keçir. Tehran rejiminin bəzi mollaları var ki, Azərbaycan prezidentini, Azərbaycanda dövlətini, polisini, əsgərini təhqir edirlər və lənət yağdırırlar. Və bəzi dindən istifadə edərək radikalizm, dini radikalizm yayırlar və bu din ki, insanları sürükləyir cinayətə, şövq eləyir və bunun qarşısını almaq üçün mən İran İslam Respublikasının bəzi təbəqəli olan mollalarına qarşı çıxışlarım oldu. Və məqsədimiz, yenə də deyirəm, sırf olaraq biz Azərbaycan ideologiyasını, Azərbaycan və Azərbaycançılığa çatdırmaq istəyirik insanlara. Yəni, Azərbaycan İslam hakimiyyəti qurulmayacaq. Azərbaycanda bugünkündə İslam da var, dini mədəniyyətimiz də var, tolerant bir ölkəyik. Hətta xristiyan da var, kim istəyir namaz qılsın, kim istəyir namaz qılmasın, kim istəyir müsəlman olsun, kim istəyir xristiyan və yaxud da geçsin, başqa bir dinin mövqeyində, ideologiyasında qəbul edə bilər əqidəsini. Amma sırf olaraq terror rejimini, radikalizm üzrə cinayətə şövq eləyən bir din olarsa, mən bəli, nəinki İran, kimliyi nasıl olmayaraq o dində də, o din haqqda da çıxışlarımız olacaq və bugünkündə Tehran rejimin sırf olaraq məqsədimiz Azərbaycan dövlətinə qarşı çıxışlardır. O mollalar ki, bugünkündə orada otururlar Azərbaycan prezidenti haqqında. Bəzi insanlarda erməni lobbilərindən göstərişlər alaraq fars mollalarından söhbət gedir və farslaşmış insanlardan. Və Azərbaycan haqqında çıxışlar bildirirlər və insanları dövlətə qarşı ayağa qaldırmaq istəyirlər. Ay İslam, ay din və s. və ilaxır. Bu vaxta qədər Azərbaycan dövlətinin dindən heç bir əlaqəsi, yəni pis bir əlaqəsi olmuyor və indi də yoxdur. Sadəcə olaraq bu insanlar nəyəsə göz dikmək istəyirlər, Azərbaycanı Suriyanın gününə salmaq istəyirlər. Terror rejimli, terror yönlü bir dindir. Və qıraqdan mən bir Azərbaycan gənci olaraq, nə ictimai siyasi xadim, nə də din xadim olaraq, qıraqdan bir seyr edirəm və bu məsələni mən görürəm
Və mən bir nazar özümə bir borc bilmişəm bu çıxışlar eləməkdə ki, Azərbaycan dövlətinin, prezidentinin, polisinin, əskərinin, bayrağının, eyni zamanda Güney Azərbaycan, yəni biz tanıyırıq Təbriz, Ərdəbil, orada yaşayan türklər haqqında çıxışlarım var. Məqsədim Azərbaycanın ərazi bütövlüyünü qorumaq, Azərbaycan prezidentini dəstəkləmək, dövlətimizi dəstəkləmək. Azərbaycan dövlətini heç bir mollanın ayağına verməməkdir. Molladır, öz dinini, öz kitabını, biz bütün İslamın, bütün dinlərə hörmət edirik. Bütün dinlərə. Dinlər də insanları, gənclərimizi, insanda, necə deyim, bəzi insanları şövq eləyirlər din vasitəsilə terrorçuluğa. Və məqsəd də bunda odur ki, mənim çıxışlarım sırf olaraq bu din terror dinidir. Niyə danışırsan? Danış imamlardan, peyğəmbərdən, Qurandan, ayələrdən. Amma ki, sən gətirəsən siyasətə. Ay çıxın, orada polislər zalimdir, Azərbaycan hakimiyyəti zalimdir, tağut rejimidir və s. və ilaxır. Bu fikir yürüdəcəksənsə və bilsinlər o insanlar ki, bugünkü də, bayaq dediyim kimi, təsdiqlədiyim, bayaq dediyim kimi, Azərbaycan polisinə görə, prezidentinə görə, ordusuna görə, dövlət və dövlətçiliyimizə görə qanımızdan keçməyə hazırıq. Heydər Əliyevin ideologiyasını qorumağa görə Azərbaycan gəncləri, vətənpərvər gəncləri ölümə də girməyə hazırdır. Eyni zamanda ərazi bütövlüyümüz uğrunda, bizim nə qədər millətçi gənclərimiz var, milli ideologiyada, milli təfəkkürdə olan insanlarımız var. Bayrağa görə, xalqa görə, millətə görə canlarına keçərlər. O mollalar bugün üçün də orada oturub, amma radikalizm dini, radikal dini yaradırlar. Bizim bir vaxta qədər heç bir Azərbaycan dövlətinin heç vaxt İrana qarşı sərt çıxışlar olmayıb. Amma İranın bugün üçün də, İran İslam Respublikasının bugün üçün təəssüflər olsun ki, Azərbaycan dövlətini zalim adlandırırlar o mollalar mənbərlərdə, məscidlərdə və gənclərimiz buradan ora gedib dərs, mədrəsə, İslam dərsi oxumaq istəyəndə Azərbaycan dövlətçiliyinə qarşı silirlər, milli təfəkkürü silirlər, öz ideologiyalarını yürüdürlər və bu da bir mənalı olaraq pisdir, düşməndir Azərbaycan dövlətinə qarşı uzanılan əllər, Azərbaycan bayrağına qarşı uzanılan əllər, vətən xaini də o əllər kəsilməlidir. Və İranın sırf olaraq çıxışların bu haqda idi və Güney Azərbaycan haqqında çıxışların bunu ibarət ki, tariximizi unutturmaq istəyirlər. Biz bilirik ki, bizim tariximiz Təbriz, Ərdəbil, bunlar türk mahallarıdır, Azərbaycanlılar yaşayır. Bugünkündə bir dənə də olsun İranda türk dilində, türklərin o 45 milyona yaxın türk var, 50 milyona yaxın türk var, öz dillərində bir məktəbi yoxdur. Çox təəssüflər olsun ki, amma ermənilər haqqında, müsəlmanları, çocukları öldürənlər haqqında məktəb, onlar o millətin, İnsanlar haqqında məktəb var, öz dilləri haqqında məktəb var, mədrəsələr var, idman salonları var. Amma bu üçündə Fars rejiminin türkləri haqqında bu addımı bir mənalı olaraq qəbul edilməzdir. Və mən də bu üçündə bir Azərbaycanlıyam, bir Azərbaycan türküyəm. Fərqi yoxdur, kimliyi nasıl olmayaraq, Azərbaycançılıq, Azərbaycan milləti xalqına qarşı təhqir olunarsa biz oradayıq. Və mən də bir vətənpərvər gənc kimi dəstəkləyirəm və çıxışlarım da bundan ibarətdir. Mənə bəyənməyənlər, ona görə bəyənməyənlər əksər insanlar, əksəriyyəti dindarlardır. O dindarlar ki, İran ideologiyasındadırlar, İranın yaydığı o din, radikalizm dini, şiəçiliyinə mənim düşmənçiliyim yoxdur, o şiəçilik ki, insanı zülmə aparır, cinayətkarlığa aparır, cinayətə şövq eləyir, mənim düşmənçiliyim onundur. Və çıxışlarım da bununla ibarət olduğu üçün insanlar qəbul edəmirlər. Yəni, o filan kəs alim budur, onu müqəddəsləşdirirlər, amma özünkünü, özlüyünü, milliliyini unuttururlar. Din bir seçimdir. Mən dəfələrlə demişəm, din bir seçimdir. Kim istəsə müsəlman ola bilər, kim istəsə xristiyan ola bilər, kim istəsə yahudi ola bilər. Amma milli kök isə, mən türkəm, milli kök isə unudulmaz. Dini unuda bilərsən. Müsəlmandan, xristiyan və yaxud da dəyişə bilərsən. Amma milli kökü insan milliliyini unuda bilməz. Biz azadlığımızı qanı bahasına almışıq. Təəssüflər olsun, o insanlar bugün üçün tariximizi unudurlar. Azərbaycan bayrağına qarşı düşmən tağut rejimi deyirlər Azərbaycan dövlətinə. Baxın, dövlətə tağut deyirlər, dövlət başçısına tağut deyirlər, sonra deyirlər ki, polisi öldürmək də olar, əsgərlər. Polisi silah çəkən bir gənc, mən həmişə demişəm,
polisdə silah çəkən bir gənc. Səhərçi önləri səngərdə dayanan mübarizlərimizə də silah çəkədilər. Bununla bağlı. Buna görə bəyənmirlər. İnşallah ki, bütün gənclərimiz vətənpərvər sevgisində olar. Dövlət və dövlətçilik sevgisində olar. Və buna inanırıq. Bəzi insanlar, yenə deyirəm, baxın, Fars mollalarından fikirlər alırlar, dəyişirlər. Bəziləri isə xarici güc qüvvə, xaricdə oturub bəziləri danışırlar. Onlardan göy ilham alırlar. Əksəriyyəti də onların Instagram səhifələrində, Facebook səhifələrində o canlı yayıma girəndə istəyir at oğrusu olsun, istəyir bəzi müxalif olan, Azərbaycana qarşı müxalif olan insanlar var da, onlar olsunlar. Onların bugünkü də dəstəkləyən yoxdur. Sadəcə fake profillərdə özü-özlərinə dəstəkləyirlər. Yəni, onların bugünkü də yalan dolu Azərbaycanı bugünkü gündəndən gözdən salmaq istəyirlər. Günü gündən kiçəkləşən bir Azərbaycanı gözdən salmaq istəyirlər. İnsanların həssas yerlərinə toxunurlar. Baxın, bir vaxta qədər o kiçələrdə mintiqlər təşkil edənlər deyirlər ki, biz millətçi, türkü, tanrı inancılıyıq. Nardaran hadisələrindən sonra onlar dedilər ki, biz Nardaran hadisə zamanı həbs edilən o insanlara siyasi insanlar adlar verildi. Siyasət ustaqlar. Baxırsan, görürsən ki, bugünkü gündə onlar haradan, hara gəldilər. İndi dindar və dindarlardan yaraqlanırlar. Ayıb deyilmi? Qıraqdan baxan gülünüz gəlir. Yəni, sizin əvvəliniz kimiydi, indi siz kimsiniz? Bu vaxta qədər Fars rejiminə qarşı mübariz aparan bir insanlar olmuyor. İndi nə oldu, dindarlardan yararlanırsınız? Və bu bir mənalı olaraq onu göstəricisidir ki, Azərbaycan dövlətinə qarşı ermənilər, baxın, bu cür insanları ələ alaraq, xarici güc qüvvələri ələ alaraq, və bu cür meydanlar təşkil edirlər, filan. Azərbaycanı çirkin yerlərini göstərib göstərirlər. Azərbaycanın bugünkü gündə nə çirkin yer var ki? Günü-gündə inkişaf getdiyi surətdə o inkişafı yox, çirkinliyə göstərirlər. Bunlara qarşı da çıxışlarımız güclənəcək bundan artıq olaraq. Və İrana qarşı qaldı ki, çıxışlarımız, mən dəfələrlə demişəm, İran səfirliyinə demişəm, hər yerə də istəyir o İranda Seyitəsi namıyla adında bir şəxs var, ona da demişəm, İmam Cümədir. Azərbaycan polisinə, dövlətinə qarşı bir də təhqirlər yürüdülərsə, biz bundan da artıq çıxışlar yürüdürəcəyik və biz öz prezidentimizi, əskərimizin, polisimizin yanında necə deyanmışıqsa onu sizlərə bəyan edəcəyik və göstərəcəyik. Lazım olarsa, səfirliyin qarşısında mintiqdə təşkil edəyərik. Bu qədər. Bu qədər çıxışlarınızdan, yəni ki, istər indi, istərsə ümumiyyətlə, çıxışlarınızın son olaraq məqsədiniz nədir? Məqsədimiz Heydər Əliyevin ideologiyasını yaşatmaq, Azərbaycanın ərazi bütövlüyünə qarşı qorunmaq, canımızdan, qanın bahasına da olsa qorunmaq, milli təfəkkürlü, milli kimliyimizi qorunmaqdır. Azərbaycan dahilərini qorunmaqdır. Məhəmməd Əmir Rəsulzadə olsun, Heydər Əliyev olsun, Azərbaycan şairləri olsun. Bu tariximiz unudulmaması üçün biz bu üçün də mənim kimi gənclər artıq var. Dövlət və dövlətçini sevən gənclərimiz çoxdur. Və bu gənclərə də ki, yəqin ki, siz öz fikirlərinizlə, bu haqda danışmaqlarınızdan da, yəni, belə bir deyim ki, istəyirsiniz ki, onları da öz... Bəli. Narkomaniyadan uzaq olmaq, kriminal aləmdən uzaq olmaq, heç kim narkomaniya aləmi insanı çox uzaq aparmayıb. Kriminal aləm heç vaxt insanı... Tam geniş bir yola aparmayıb. Mənim hətta çıxışlarım da var ki, gənclərimiz bəzən oturula görsən 17-16 yaşında bir gəncdir, əllərinə bəzi tatular vurdurur, bəzi mahnılara qulaq asır. Narkomaniya həvəs salan musiqini kim oxuyursa, kimliyi nasıl olmayaraq, hansı müğənni, hansı kim oxuyursa birbaşa olaraq məsuliyyətə cəlb olmalıdır. Cinayəti insanları şövq eləmək olmaz. Tarixən cinayət əlbəttə ki, olub. Adəmlə Həvvadan birinci cinayət. Kütlə varsa, cinayət də var. Cinayət varsa, cəza var. Cəza varsa, cəza evi var. Bu mütləqdir. Baxmır cəza evində necə yatmalısan. Baxır, yatmaq asan da olar. Baxır, nəyə görə yatmalısan. 16-17 yaşında bir gənc, 2 maat, 3 maat qumar üzərində, üstündə, narkomaniya üstündə, içki aquşəsi olması üzərində gəlirlər bəzən. Görürük biz kriminal aləmdə də kriminal verilişlərə baxanda mən görürüm, nənəsini öldürənlər var, valideynlərini öldürənlər var, atasını öldürənlər var. Pul üzərində, pul. Bu pulu şövq eləyən nə oldu? Narkomaniya. Danışanda narkomaniya haqqında tədbirlər olunmalıdır. Bizim din xadimlərimiz gözəl çıxışlar edirlər. Bugünkü də
sosial şəbəkələrdə, Facebook, Instagram, TikTok bu şəbəkələrdə din xadimlərimizin gözəl çıxışları paylaşılır. Nə olar ki, bir dəfə də narkomaniya həvəs salan, narkomaniya haqqında çıxış eləyən gənclərimiz axı sizə qulaq asır. Azərbaycan polisinin il ərzində gördüyü işlərinə baxın. Amma gəl ki, bugünkündə o bir yaxdı demək, xarici güc qüvvə, xaricdə şərəflərini Berlin küçələrində satanlar. Orada, burada, o küçədə, bu küçədə satanlar, o Fars mollalarına, Fars mollalarının siğəli gəlinləri olanlar, Tövhid İbrahim Bəyli kimi, At oğrusu Orduxan kimi, şəxslər baxın, gənclərimizi günəyə şövq eləyirlər. Polisini üzrə qoyur. Bugünkündə mənim vətəndaşımı, mənim millətimi, gənc, Azərbaycan gəncini polisini üzrə qoyana Allah lənət eləsin. O da bizim evladımızdır. O da bizim qardaşımızdır. Bizim sabitliyimizi polis qoruyursa, qeyrətimizi də əsgər qoruyur. Bu qədər. Çox sağ olun, minnətdarım. Təşəkkürlər.